Salam əziz və hörmətli Səngər TV izləyiciləri, xoş gördük hər birinizi. Dəyərli tamaşaçılar, bugünkü verilişimizdə biz ehtiyatda və istifadə olan hərbi qulluqçuların ərzaq pulu ilə bağlı söhbət edəcək. Və bizə məlumatınız olsun deyim ki, həm e-mail ünvanımıza, həm telefonlara ən çox bu mövzu ilə bağlı müraciətlər olur, daha doğrusu suallar verilir. Və xatırlayırsınızsə, ötən verilişimizdə mən bu mövzu ilə bağlı danışdım. Pensiya ilə bağlı, daha doğrusu hərbi xidmətə yenidən qayıdan hərbi qulluqçuların pensiyasının hesablanması ilə bağlı. Və orada bəzi tamaşaçılar bizə rəylərində də qanunlara münasibət bildirdilər. Məsələn, onların bir neçəsini oxuyuram ki, bir nəfər yazıb ki, salam, hesab edirəm ki, Azərbaycanda hərbçilərin pensiyası çox ədalətsiz hesablanır. Məsələn, bütün xidmətini leytenantdan polkovnikə qədər Bakıda Müdafiə Nazirliyinə xidmət edən zabitin pensiyası 2700 manat. Bütün xidmətini leytenantlıqdan polkovnikə qədər döyüş bölgəsində Səngərdə keçən zabitin pensiyası isə 1734 manat olur. Görəsən, bu hansı qaydalara əsaslandı, bu necə olur, münasibət bildirir. Əlbəttə, hər halda nazirlikdə işləyənlər daha yaxşı bilir ki, ştat məsələsi ilə bağlı, yəni orada əmək haqqı yüksəkdir. Mən də belə baxıram ki, leytenantlıqdan polkovnikə qədər Səngərdə olasan və pensiya çıxanda 1734 manat, amma nazirlikdə işləyəsən, Səngər görməyəsən və orada pensiya çıxanda 2700 manat. Əlbəttə, bu mən normal qarşılamıram. Ola bilər, qanun belə deyir. Hər halda o qanunları yazanlar da mən elə gəlir ki, biraz redakta etməlidirlər. Və dəyərli izləyicilər, bizə bu yaxınlarda Dövlət Gömrük Komitəsinin işləmiş və ehtiyatda olan polkovnik zəy vurmuşdu. O da bir sual ünvanladı. İlqar İbrahimov, polkovnik İbrahimov. Və telefonla danışdıq. Yəqin ki, danışmışıq. Çox savadlı birisidir. Mən çox sevindim ki, təkcə bu mövzularla bağlı Müdafiə Nazirliyindən ehtiyata buraxılmış hərbi qulluqçular deyil. Dövlət Gömrük Komitəsindən də zəy vururlar. Sərhəd xidmətindən də və bütün güc strukturlar, yəni bu ümumi mənada bütün hərbi qulluqçulara aid olan məsələdir. Təkcə Müdafiə Nazirliyi ilə bağlı deyil. Və bir daha xatırladıram ki, zəylər çoxalır və zəy vurun. İndi İlqar müəllimlə danışdıq. Dedi ki, bəs gəlib burada bir fikir mübadiləsi apararıq. Mənim də təkliflərim var. Və məndən İlqar müəllimin telefonunu istədi. İlqar Allah verdi evin polkovnik leytinant, ehtiyatda olan polkovnik leytinant. Və hansısa bir müzakirə aparmaq istəyirdi. Daha doğrusu İlqar müəllimdən bəzi bilgiləri soruşmaq istəyirdi. Və əlaqələndirdim. Yəqin ki, danışıblar. Və sualım mən sizin nəzərinizə çatdıracağım. Qeyd edir ki, Milli Məclisdə olan pensiya haqqında qanunda 1 və 9.8-ci maddələrə təklif edilən dəyişiklik haqqında məlumat almaq istəyirəm. Bu dəyişikliklər gələcəkdə hərbi pensiyalara necə təsir edəcək? Bu, ünvanlayıb İlqar İbrahimov, ehtiyatda olan polkovnik və qeyd edim ki, yəqin ki, bu sual da maraqlı sualdır. Buna hüquqşünaslar tərəfindən aydınlıq gətiriləcək və mən elan edəcəm. Elə yeri gəlmişdə İlqar müəllimin özü də studiyamıza dəvət etmişəm, yenə buradan dəvət edirəm, elə bircə onu müzakirə edərik. Milli Məclis demişkən, dəyərli izləyicilər, mənə də bir neçə nəfər zəy vurub ki, ərzaq pulu ilə bağlı. Demək, həm zəy vurub soruşurlar ki, məsələn, 67 manat, 64 manat, indi dəqiqliyi ilə 128 manat, 209 manat nə qədər olmalıdır və sual verirlər. Dəyərli izləyicilər, mən elan edirəm ki, hələ bu barada bir rəsmi məlumat yoxdur, hələ köhnə qayda ilə hesablanır. Və Milli Məclis demişkən, həm də güya bəzi sosial şəbəkələrdə, nə bilim,
WhatsApp vasitəsilə səslər göndərirlər, səslər yayırlar ki, güya Milli Məclis qərar qəbul edib ki, bəs ərzaq pulu ilə bağlı yenilik var. Dəyərli izləyicilər, dəyərli tamaşaçılar, rəsmi məlumat yoxdur. İndi bilmirəm, kimsə bunu hansı mənbəyə istinadən yayır, neynir. Belə məlumat yoxdur. Yəqin olsaydı biz bilərdik. Həm də ki, ən azından tanımış hərbi ekspertlər var. Onlar danışardılar, bu arada müzakirələr açardılar. Mən bir neçəsindən soruşdum, dedilər ki, rəsmi məlumat yoxdur, bizim də məlumatımız yoxdur. Və elə yenə də mən müraciət edirəm, tanınmış hərbçi, ehtiyatlı olan hərbi qulluqçu, polkovnik leytinant İlqar müəllim Allah verdiyimin bir yazısı mən oxudum, onu sizin diqqətinizə çatdırmaq istəyirəm. Valla, mən həmişə bu suallara cavab verəndə mənim özümün də bir mənbəyə istinad etmək istəyirəm. Yəni, hansı ki, savadlı mənbələrdir, bu daha hüquqi cəhətən daha yaxşı izah eləyə bilən zabitlərə müraciət edirəm. Yəqin ki, onları bizim efirimizə də görürsünüz. Həmişə onlardan mən misallar da çəkirəm. Yəni, savadlı insanlar var və İlqar müəllim də həmçinin savadlı bir zabitdir. Bu qanunları gözəl bilir. O bir maraqlı bir status paylaşmışdı və mən istəyərdim ki, o statusla sizi də tanış edim. Elə sözü gedən mövzu ilə bağlıdır. Bu səs yazılarından bağlı. Bax, indi dəyərli izləyicilər maraqlıdır. Bu səs yazılarını kimlər göndərir? Məqsəd nədir? Rəsmi məlumata söykənməyən, hansısa bir WhatsApp yazısına inanan, WhatsAppda səs yazısına inanan bu insanları biraz çaşdırmaq istəyir. Mən bəri başdan da sizə xəbərdarlıq edirəm. Və dəyərli tamaşaçılar, sizdən bir daha xahiş edirəm ki, kanalımıza abunə olun, verilişimizi bəyənin, paylaşın və sözü gedən mövzu ilə bağlı diskusiyalar aparın. Həm rəy bölümündə, həm efirimizə dəvət edirəm, zəy vurun, gəlin biz buradan bir fikir mübadiləsi aparaq. Demək, cənab polkovnik leytinant yazır ki, artıq bir neçə gündür ki, ehtiyatda olan hərbçilər WhatsApp və Messenger vasitəsilə naməlum səs yazıları yollayaraq güya Milli Məclisdə ərzaq pullarının artılması ilə bağlı qərar qəbul olunmasının həqiqətə uyğun olub-olmamasını soruşurlar. Bununla bağlı qeyd edir ki, 1. Ərzaq əvəzi pul kompensasiyasının dövlət pərakəndə satış qiymətlərinə uyğun müəyyən olunması Nazirlər Kabinetinin səlahiyyətindəndir. Dəyərli izləyicilər, diqqətlə qulaq asın. Milli Məclisə aidiyyatı yoxdur bunun. 2. Milli Məclis qanunverici orqandır və ərzaq əvəzi pul kompensasiyasına dair hər hansı qərar qəbul etmir. 3. Bəli, bizim tərəfimizdən aidiyyatı dövlət orqanlarına, o cümlədən Nazirlər Kabinetinə kollektiv müraciət təqdim olunur və digər məsələlərlə yanaşı həmçinin ərzaq əvəzi pul kompensasiyaların dövlət pərakəndə satış qiymətlərinə uyğun müəyyən olunub, ödənilməsi xahiş olunub. 4. Bu cür səs yazılarını yayanlar yumuşaq tərzdə desək, qeyri-ciddi işlərlə məşğul olurlar. Nə vaxt ki, Nazirlər Kabinetinin qərarı olacaq, o zaman hamımız biləcək iş nə yerdədir. Demək, yəqin ki, mən bu barədə fikrimi deyəcəm, mən yekunlaşdırım, bu vacib statusdur, vacib açılamadır, deyim ki, biləsiniz. Demək, polkovnik leytinant yazır ki, kiminsə hüquqi bilikləri zəif ola bilər, amma bu qədər də yox, yəni haqlıdır. Açın Milli Məclisin saytını, onun səlahiyyətlərinə qəbul olunan qanunlara baxın. Ciddi olmaq lazımdır. 6. Bizdə olan məlumata görə bəzi qurumların trolları çaşdırıcı işlərlə məşğul olurlar. Naməlum səslərə deyil, rəsmi qərarlara inanmaq lazım gələcək. 7. Bəli, aidiyyatı qurumlardan pozitiv və ümid verici xəbərlər alırıq, amma nə qədər ki, rəsmi qərar yoxdur, deməli, heç nəyə inanmamalıq və hüquqi mübarizə davam etməlidir. Nazirlər Kabinetinin ərzaq pulu ilə bağlı hər hansı rəsmi qərar olsa belə, həmin qərar bundan sonraki dövrə həyata edəcək. 2013-2020-ci illər ərzində ödənməmiş ərzaq puluna görə isə məhkəmələrdə iddia qaldırmalıyıq.
bir çox xərclər, birinci özüm belə ideya qaldırmışıq və artıq hazırlıq illası da keçilib. Ciddi olun və hüquqlarınızı müdafiə edin. Dəyərli izləyicilər, yəqin ki bu məhkəmə iclası ilə bağlı çalışacağam ki bu yaxınlarda bir məlumat əldə edim və məhkəmənin keçirilməsi ilə bağlı orada söhbət nədən gedib, hansı qanunlar müzakirə olunub. Əlbəttə müzakirə olunması qanunlar bəllidir. Ərzaq pulu ilə bağlı iddialar qaldırılıbdır və İlqar müəllim deyir ki, bəzi ilk elə özüm məhkəməyə müraciət etmişəm və hazırlıq iclası keçirilib. Yəqin ki qısa zaman kəsində bu halda sizə mən ətraflı məlumat verəcəm. Gəlirik bu səs yazılarına, dəyərli izləyicilər. Bu günləri mən burdan sizə bir vacib məsələni elan etmək istəyirəm. Dəyərli ehtiyatda və istifadə olan hərbi qulluqçular. Bu mövzu yetərincə həm saytlarda, həm efirlərdə, həm sosial şəbəkələrdə müzakirə olundu və bununla bağlı yəni yuxarı instansiyalar artıq xəbəri var ki, böyük bir kütlə narazıdır da. Yəni cənab prezidentin sərəncamları icra olunmur, bunlara şamil olan sosial vəziyyətin rifahı üçün nəzərdə tutulmuş qanunlar icra olunmur. Artıq yuxarı dairələrdə məndə olan məlumata görə bu problemin həll olunması ilə bağlı biraz hərəkətlilik var. Bu da lazımdır ki, ehtiyatda və istifada olan hər bir qulluqçular, savadlı insanlar Nazirlər Kabinetinin nümayəndələri ilə, deputatlarla, Milli Məclislə və yaxud da ki, Müdafiə Nazirliyindən nümayəndələr olsun, Əməkfəni Sosial Müdafiəsi Nazirliyi səviyyəsində, nazir müavini səviyyəsində bir görüşlər olmalı. Və ən azından burdan mən belə nəticəyə gəlirəm ki və haqlı da olaraq bu ifadəni mən deyirəm ki təcrübəm sübut edir, təcrübəmə uyğun olaraq bunu deyirəm ki nə Milli Məclisdə, nə sözü gedən digər nazirliklərdə hərbi sənətinə yaxından bələd olan mütəxəssislər yoxdur. Yox səviyyəsindədir. Varsa da azdır. Yəni nəzərət salmalıdır. Ona görə də bunlarla bir təmas olmalıdır, görüş olmalıdır və yenə də deyirəm, bu təkcə mən verilişin əvvəlində də dedim, təkcə bunu atmaq lazım deyil. Tutaq ki, məsələn, bunu Polkovnik Üzeyir Cəfərov etməlidir, bunu Polkovnik Leytinant İlqar Allahverdiyev etməlidir və yaxud da ki, digər 2-3-5 nəfər də azdır. Yəni, mən çox sizə təklif edərdim ki, həm Müdafiə Nazirliyindən ehtiyata buraxılmış hərbi qulluqçular, zabitlər, həm Dövlət Gömrük Komitəsindən, həm Ədliyyə Nazirliyindən, bütün güc nazirliklərindən, strukturlarından ehtiyata buraxılmış insanlar oturub bir fikirləşməlidirlər, bir qərara gəlməlidirlər və yaxud da ki, ən yaxşı bir layihə hazırlamalıdırlar, dövlətə təkliflərin verməlidirlər. Əgər siz o nazirlə görüşürsünüzsə və yaxud da ki, cənab prezidentin hərbi məsələlər üzrə müşaviri, general polkovnik Məhərrəm Əliyevlə görüşürsünüzsə, siz ona nə isə təklif edirsinizsə, bunu mətbuatda da ictimailəşdirmək lazımdır. Yəni, mən sizə deyirəm, göndərin mənə, mən ictimailəşdirəm, efirdən deyərəm. Bax, görürsünüz, məsələn, mən hansı zabitin yaxşı bir açıqlaması varsa, mən buradan deyirəm ki, qoy bu, yenə deyirəm, hərbi mövzularda müarifələnmə azdır. Həm mütəxəssislər azdır, həm də ki, jurnalistlər azdır. Yəni, bunu da ki, bilərəkdən bu vəziyyətə gətirib çıxarıblar. Və, məsələn, burada cənab polkovnik leytinantın mən açıqlamasında bir nüansı sizə çatdırmaq istəyirəm ki, burada kimlərsə xüsusi olaraq bu səs yazılarını yayırlar, WhatsApp-lar vasitəsilə, kökü, mənşəyi, mənsəbi bilinməyən səs yazılarıdır, heç bir qərara əsaslanmır. Və görürsünüz, burada sabahsızlıq var, Milli Məclis qərar qəbul edib ki, ərzaq pulu qaldırılıbdır və yaxud da ki, amma birinci Milli Məclis onu qəbul etmir. O, Nazirlər Kabinetinin səlahiyyətində olan
qərardır. Yəni onların bu sözü gedən mövzu Nazirlər Kabinetinin səlahiyyətində olan məsələdir. Və burada səs yayanların da məqsədi yalnız ictimai rəyi çaşdırmaq ola bilər. Yəni bu günləri istəyirlər ki, yuxarıda nəsə bir ehtiyatda və istifadə olan hərbi qulluqçuların ərzaq pulu ilə bağlı, pensiyası ilə bağlı bir nəsə bir müsbət addım atsınlar. Ona görə də bunu biraz əngəlləyirlər. Bu əngəlləyənlər də kimdir? Ərzaq pulun yiyənlər. Bax bu günə qədər 2013-dən bax bu günkü günə qədər yəni bilirsiniz də nə qədər 128 manat əvvəl deyilirdi, amma sonradan məlum oldu ki, hətta bu 209-210 manata qədər ödənilməlidir. İndi hər halda bunun da bir həll mexanizmi var. Sivil qaydada normal məhkəmələrə müraciət olunmalıdır və məhkəmə vasitəsilə iddialar qaldırmaq lazımdır. Məhkəmələr ədalətli keçilməsi üçün hər kəs fəal olmalıdır. Məhkəmənin ədalətli qərar qəbul etməsi üçün hər kəs səfərbər olmalıdır və o zaman hüquqlarınızı müdafiə edə bilərsiniz. Yenə də qeyd edirəm, mən sizə informasiya dəstəyi, mətbuat olaraq bir nəzarət dəstəyi verə bilərəm. Ona görə də mütləq fikir müxtəlifliyi olmamalıdır. Bax, görürsünüz ki, mən də həmişə elan edirəm ki, dəyərli izləyicilər, dəyərli tamaşaçılar, həmişə sivil qaydada müraciət edəndə, dövlətin yanında olanda, öz hüququnu müdafiə edəndə, əlbəttə, çox hallarda, demirəm həmişə, çox hallarda haqq ədalət qalib gəlir. İndi məhkəmələrlə bağlı söhbət düşmüşkən, hər kəsə bəllidir ki, Azərbaycanda ən ədalətsiz məhkəmələr Azərbaycanda keçir. Şəxsən bunu mən deyirəm. Çox ədalətsiz. Kimsə pul verir, rüşvət verir. Yəni, bu günləri məhkəmələrlə bağlı Ədliyyə Nazirliyinin o müvəqqəti saxlama təcrid xanalarında bazar açıblar. Bazar. Nə bilim, aylığa o xüsusi şərtlərlə aylığa çıxmaqdan belə, məsələn, heç kimi də saymırlar. Puldan başqa. Bir pulu sayırlar, pul. Bir də ağaları sayırlar. İndi o ağaları kimdir? Onu da ki, araşdırmaq lazımdır. Yəni, mən buradan durub sizi arxain etmək istəmirəm ki, məhkəməyə verin, məhkəmə ədalətli qərar qəbul edəcək. Yenə də deyirəm, ədalətli qərarların qəbul olunması mövzuları da var, şahidlik etmişik. Və çox təəssüflər olsun ki, böyük əksəriyyətdə yəni, çox haqsız qərarlar qəbul olunur. Yeri gəlmişdə, bəlkə də bu mövzu ilə əlaqəsi yoxdur, o pandemiya vaxtı o bəzi hakimlər koronadan rəhmətə gedəndə, təsəvvür edin ki, sosial şəbəkələrdə insanlar paylaşırdılar, ölümə sevinirdilər, toy bayram edirdilər. Mən buna pis baxıram, dəyərli izləyicilər, çox pis baxıram. Amma görün ki, o insanları o həddə çatdırıblar ki, bir insan ölümün bayram edirlər. Yəni, bu da onların indiyə qədər o qərarlara ki, imza atırlar, çox ədalətsiz qərarlardır. Və ola bilsin ki, bunlar da o qədər bu hakimlərdən yığıb ölümünə sevinir. Mən buna görə, düzdür, mən bunu heç vaxt təbliğ etmərəm, əksinə tənqid edirəm. Bir insanın ölümünə sevinmək olmaz. Diriykən mübarizə aparardın, ver məhkəməyə, hüquqlarını müdafiə elə, yaz, poz, düzdür, yenə də deyirəm, elan edirəm ki, o Azərbaycanda haqq ədalət deyilən bir şey var, onu hər kəsin elə təbliğ edirlər ki, cua bu əl çatmazdır. İndi biz də üzləşirik o problemlərlə, hələ biz jurnalisti, əlaqələr var, ictimailəşdirmək əlimizdə asandı, yəni bəzən biz də aciz qalırıq. Yəni elə bir məsələlər olur ki, baxırsan, böyük bir köklü bir mafiyadır. Dövləti məsələlərlə bağlı, vətənpərvərlik mövzuları ilə bağlı. Ona görə də dəyərli ehtiyatda və istifada olan hərbi qulluqçular bu səs yazılarına inanmayın, bu səs yazılarına inanıb ruhdan düşməyin. Bu kimin əməlidirsə, kimin işidirsə bilərəkdən bunu dövrəyə buraxırlar ki, o ərzaq pulu ilə, yəqin ki, bilirsiniz, burada yeyinti 100 milyonlarla yeyintidən söhbət gedir. Yəni bu pulu
elə yerlərdə axtarmaq lazımdır. Və mən sizə bir məsələni də buradan həm də xahiş edirəm ki, ehtiyatda və istifadə olan hərbi qulluqçular çalışın, yenə də deyirəm, mənə məsələn zəyi vururlar, bax, Biləsuvardan zəyi vurublar, Ağdamdan, bütün bölgələrdən, Tovuzdan, Gədəbəydən, hər yerdən zəyi vururlar. Məsələn, mən danışanda baxıram ki, elə bir savadlı zabitlər var, elə savadlı polkovnik. Düzdür, bəziləri deyir ki, mən efirə çıxmaq istəmirəm, amma niyə çıxmaq istəmir, onu mən bilmirəm. Yəni, burada efirə çıxmaq bir reklam deyil, biz problem həll edirik, müzakirə aparırıq burada. Və siz yəqin ki, mənim də dəstək xəttimi görürsünüz ki, həmişə də biz dövləti, dövlətçiliyi təbliğ edirik. Diqqətlə qulaq asın. Dövləti, dövlətçiliyi, Azərbaycanı, Azərbaycançılığı təbliğ edirik. Ordunu təbliğ edirik. Yaxşı siyasəti təbliğ edirik. Yaxşı siyasətçilərdən biz danışırıq, savadlı insanlardan danışırıq. Bütün bu sadalaqlıların hamısı Azərbaycan dövlətinin sərvətidir. Mənə zəyi vuran, mənimlə danışan bütün o intellektli zabitlərə mən onlara bir ən güclü silah kimi baxıram. Necə, məsələn, raketlər var, bəzi silahlar var, nə bilim, pualar var, bayraqlar var, lora var, balanez var. Onlar necə sərvətdir, silahdır, güclü silahdır. Mən o intellektli insanlara da silah kimi baxıram. Yəni, dövlətin silahıdır, xalqın silahıdır. Yaxşı mənada işlənən silahlardan söhbət gedir. Ona görə də çalışın bir-birinizlə müzakirələr aparanda belə konfliktlərə getməyin. Məsələn, mən o konflikt mövzularından həmişə qaçıram. Bəzi efirlər var, auditoriya toplamaqdan ötürü kimisə kimlə savaşdırır, baxırsan, filan say, filan kanal, bax və tamaşasını çoxaldır, amma yox. Biz elə işlərdən uzaq. Yəni, bizə bir 10 min intellektli bir tamaşası, bəsimizdir o 100 min, 200 min qaracuhurdan onlar daha effektlidir. Yəni, savadlı söhbət intellektdən gedir. Dəyərli izləyicilər, mövzuya bir də qaydacaq. Mənə elə gəlir ki, qısaca da olsa məlumat verə bildik. Bir daha elan edirəm, ərzaq pulu ilə bağlı rəsmi məlumat yoxdur. Olarsa, həmən biz o informasiyanı, birinci informasiya kimi verəcək, ikinci, onu biz təhlil eləyəcək və sözü gedən şəxs, yəqin ki, indi efirə baxacaq, İlqar müəllim daim izləyicimizdir dediyinə görə və mən onu efirə dəvət etdim, buradan da efirə dəvət edirəm ki, burada bir müzakirələr açılsın ki, çünki bu mövzu ilə bağlı həm də izləyicilərimiz çoxdur bizim. Sözü gedən bu mövzu ilə bağlı izləyicilərimiz çoxdur. Dəyərli tamaşaçılar, kanalımıza abunə olub, verişlərimizi bəyənib, paylaşmağınızı bir daha xahiş edirəm ki, nə qədər auditoriya çox olsa, əlbəttə söhbət intellektli auditoriyadan gedir, daha maraqlı olar, daha yaxşı fikir mübadiləsi aparıla bilər və bura həm də Səngər TV olaraq bizim şüarımız var, bir daha elan edirəm, səsiniz səsimizdir. Və qoy hər bir şəxs bütün intellektli insanları tanısın. Mən fikirləşirəm ki, yenə də deyirəm, qısa da olsa nəsə izah eləyə bildim. Qalanı sizlik. Sağ olun, növbəti görüşlərə dəyin.